Hello guys, bugünkü dersimiz enough. Enough bizim dilde kifayet kadar demektir. İngilizce'de bunun işlenme farkı var, ancak aslında çok sadedir. Enough isimden önce işlenir her zaman. Is there enough sugar in your coffee? Senin kofende kifayet kadar şeker, kifayet kadar kent var. Yes, thank you. Bəli, teşekkürler. We wanted to play football, but we didn't have enough players. Biz futbol oynamaq istədik, ancaq bizdə kifayət qədər oyuncu yox idi. Why don't you buy a car? Sən niyə maşın almırsan? You have got enough money. Sənin kifayət qədər pulun var. Diqqət edin, burada enough isimdən öncə işlənir. Bəs bu isimsiz işlənə bilirmi? Əlbəttə. Enough isimsiz də işlənə bilir. I've got some money, mənim biraz pulum var, but not enough to buy a car. Not enough, kifayət qədər deyil. To buy a car, bir maşın almaq üçün. Would you like some more to eat? Yemək üçün biraz daha artıq istərdiniz. No, thanks. Yox, təşəkkürlər. I've had enough. Mən kifayət qədər yemişəm. Mənasına gəl burada. Had. You're always at home. Sən hər zaman evdəsən. You don't go out enough. Sən çölə çıxmırsan. Kifayət qədər. Bəs sifətlə işləndikdə necə olur? Bu zaman sifət enough-dan öncə işlənir. Arasındakı əsas fərq budur. Will we sit outside? Biz çöldə oturacağıq. No, it isn't warm enough. İsti deyil, kifayət qədər. Yəni, kifayət qədər isti deyil. Can you hear the radio? Sən radionu eşidə bilirsən. Is it loud enough for you? Sənin üçün kifayət qədər yüksək səslidir. Loud, yüksək səsli. Yəni, necə sifətdir? Don't buy that coat. O paltonu alma. It's nice. O yaxşıdır. But it isn't long enough. Ancaq uzun deyil, kifayət qədər. Kifayət qədər uzun deyil. Yenidən qaydanı təkrar alsaq. Enough isimdən öncə, sifətdən sonra işlənir. Yəni enough money, kifayət qədər pul. Enough time, kifayət qədər vaxt. Enough people, kifayət qədər insan. Və yaxud tall enough, kifayət qədər uzun. Good enough, kifayət qədər yaxşı. Old enough, kifayət qədər yaşlı. Bizim dildən fərqlidir, bizdə enough mənasına gələn kifayət qədər, kifayət sözləri öndə işlənir. Ancaq ingilis dilində əgər sifətdirsə, sifətdən sonra, isimdirsə, isimdən öncə işlənir. Thanks a lot for watching, izlədiyiniz üçün təşəkkürlər. Please subscribe my channel, lütfən kanalıma abunə olun. Have a good day.